Bir nəfər oğullu ilə ağsaqqal kişi gedirlər, yol gedirlər. Səhralıqda bir yerdə kişi atası, oğlanın atası can verir, xəstələnir birdən-birə. Ölür. Uşaq qalır deyir avara cavan. Neyniyim bunu, necə dəfn eləyim, neyniyim, harda dəfn eləyim, neyniyim, nə namazın qılım, meyit namazı bilmirəm. Cavan oğlandır. Deyir, qalır belə təlaş içində, bu yandan atasının ölümünə qəmlənir, bu yandan dəfn işlərini bilmir neynəsin. Heç kəs də yox. Birdən görür bir çoban gəlir qoyunları ilə. Görür ki, təlaş içində nə olub, bir atam burada rəhmətə getdi, qalmışam belə. Deyir, onu kəndə apara bilməyəcək, ikimizi uzaqdır yol. Su da burada qüsul üçün yoxdur. Bunu təyəmmüm eləyək burada və meyit namazını mən bir tər qılaram, çoban deyir. Qılaram və onu dəfn eləyərəm. Deyir, dayanır, çoban meyit namazı, bu işləri görür, meyit namazını qılır, nəsə dua eləyir, namazdan sonra dua müstəhəbdir. Sonra deyir, dəfn eləyirlər bu kişini. Oğlu deyir, qəbrindən ayrılmıram bu gecə. Atam qərib öldü, filan öldü, yatır yanında. Yatır, deyir, oğlu atasını yuxusunda görür. Atası deyir ki, mənə çox böyük məqam verdilər oğlum, filan. Görür ki, atasının halı, əhvalı çox gözəldir. Deyir, bu nəyin nəticəsidir? Nə əməlim, mən bilirdi atası kimdir, nə günahın sahibidir. Yəni, sənin bu əməlindən bu məqam uyğun deyil. Deyir, o çobanın duasına görə oldu hər şey. Çobanın duasına görə. Bu yuxudan durur, çobana deyir, belə yuxu gördüm. Deyir, görəsən nə irfani dua eləyib bu çoban. Hansı arifanə dua eləyib filan. Çobana deyir, sən nə dua elədin? Deyir, nə dua? Mən dua zat bilmirəm. Mən namazı gücdən qıldım, meyit namazını. Mən səhv qıldım, düz qıldım. Qıldım bir tər. Mən dua zat bilmirəm. Mən namazını qıldım, meyit namazını. Sonra dedim ki, ilahi, bax bu sənin qonağındır. Bu gecə bu mənə qonaq gəlsəydi, mən çoban, əlimdən gələni eləyəcəkdim. Bu quzulardan kəsib, nə gücüm çatır, kebab bişirəcəkdim, onu mən özümə layiq qarşılayacaqdım. İndi bu sənə qonaqdır, bax da özün. Özünə layiq sən qarşıla. Bu söz bəsdir. Bu söz bəsdir.